Ermənistan öz maraqlarının həyata keçirilməsinə başqa ölkələri də cəlb etməyə çalışır. Bu isə erməni siyasətçilərin istifadə etdiyi ənənəvi metodlardandır. Rusiyalı ekspert Andrey Ivanov hesab edir ki, Ermənistan nümayəndəsinin baş katib olmayacağı kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının Astanada keçirilən iclasından əvvəl də məlum idi. Çünki təşkilatın daxili qaydaları eyni ölkənin təmsilçisinin iki dəfə ardıcıl bu vəzifəyə seçilməsinə imkan vermir. Ermənistan siyasətçiləri istəklərinə nail ola bilməyəndə deyirlər ki, sanki bütün dünya onların əleyhinə qalxıb. Lakin beynəlxalq məsələlər bütün tərəflər üçün qəbul edilən şərtlər əsasında kompromislərlə həll olunur. Ermənistan siyasətçiləri təəssüf ki, beynəlxalq arenada özlərini mağazada oyuncaq görən və mən bundan istəyirəm deyə qışqıran, ayaqlarını yerə döyən, isterikaya qapılan uşaq kimi aparırlar. Biz isə görürük ki, kollektiv təhlükəsizlik müqaviləsi təşkilatında nizamnaməyə uyğun olaraq kadrların normal rotasiyası gedir. Belarus prezidenti Aleksandr Lukaşenko da növbəti baş katibin Ermənistan nümayəndəsi olmayacağını açıqlayıb. Qeyd edib ki, Ermənistanda növbədən kənar parlament seçkiləri gəlir. Paşinyan siyasi hakimiyyətlə bağlı məsələləri həll etməlidir. Lakin Lukaşenkonun bu açıqlaması Ermənistanda ciddi narazılıq yaradıb. Belarusu anti-Ermənistan mövqeyində ittiham etmək qəribədir. Bəlkə başqası ola bilər. Ancaq Astana kimi Minskdə kimi nəsə mübahisə etmək istəmir. Lakin Ermənistanda bunu sadəcə eşitmək istəmirlər. Orada gah Ermənistanın təşkilatdan çıxmasını, gah da bu təşkilatın təsisçilərindən olan dövlətlərin çıxarılmasını təklif edirlər. Bax, burada Ermənistan siyasətçilərinin heç bir əhəmiyyətli nəticəyə səbəb olmayacaq qeyri-ardıcıl uşaq məntiqi özünü göstərir. Ekspertlər hesab edir ki, Ermənistan hökuməti beynəlxalq məsələlərdə qeyri-peşəkarlıq nümayiş etdirməsi bu ölkənin ənənəvi müttəfiqləri ilə münasibətlərinin korlanmasına səbəb olur. Elə Ermənistan siyasi dairələrində də Paşinyan hökumətini düşünülməmiş xarici siyasət yürütməkdə ittiham edənlər artmaqdadır. Sürəyə Quliyeva, Mehriban Qasımova, CBC.